Oruç təkcə mədənin ac qalması deyil. Oruç tutmaq dedikdə ağlımıza gələn ilk şey nədir? Səhərdən axşama qədər yemək və içməkdən uzaq olmaq. Ac qalmaq elə deyilmi? Əgər belə düşünürüksə, o zaman oruc haqqında bütün bildiklərimizi sıfırlayaq, yenidən öyrənməyə başlayaq. Oruç bir neçə hissədən ibarətdir. Mədənin ac qalması, gözlərin haram olan şeylərə baxmaqdan çəkinməsi, qulaqların haram olan şeyləri, qeybət, söyüş və s. ayə dinləməkdən uzaq durması, dilin haram olan sözlərdən təkdir Yalan, keybet, söz gəzdirmək və s.ə. uzaq durması, əlin, ayaqların, yəni bütün bədən üzvlərinin mədə kimi oruç tutması. Peyğəmbərimiz ona salavat və salam olsun, bu haqqda belə demişdir: Kim yalan danışmağı və bu yalanı ilə əməl etməyi tərk etməzsə, onun yeməyini və içməyini tərk etməsinə Allahın ehtiyacı yoxdur. Hədisi Buxari rəvayət etmişdir. Biz oruc deyərkən əsas olaraq mədənin boş qalmasını nəzərdə tutsaq və buna önəm versək də, müdriklər belə düşünməzdilər. Bizdən öncə yaşamış xeyirli müdrik insanlar orucun mədənin ac qalması hissəsini hətta önəmli hesab etməzdilər. Orucun ən əsası yemək və içməyi tərk etməkdir. Ən çətini isə dili, gözü və qulaqları haramlardan qorumaqdır. Bu məntiqi böyük İslam alimi Beydavi bucür izah etmişdir. Orucun əmr olunmasındakı məqsəd ac və susuz qalmağın özü deyil. Əksinə, şəhvətləri sındırmaq, pislikləri əmr edən nəfsi xatircəm olan nəfsə tabe etdirməkdir. Əgər bu hasil olmazsa, Allah ona qəbul etmə nəzəri ilə baxmaz. Fəthul Bari peyğəmbərimiz ona salavat və salam olsun buyurmuşdur. Orucluq Təkcə yemək və içməkdə olmur. Orucluq həm də boşboş -boş danışmaqda və söyüş söyməkdə vardır. Hədisi Beyhəki və Hakim rəvayət etmişdir. Anlamış oluruq ki, oruc yalnız yeməkdən, içməkdən və cinsi əlaqədən uzaq durmaqla olmur. Orucun hikməti daha genişdir. Oruc yalnız qarına və övrət yerinə nəzarət etməklə də tamamlanmır. Oruc həmçinin ağza və bədənin digər üzvlərinə riayət etməklə tamamlanır. Oruc olar kən insan yalnız gözəl söz danışmalı ya da sakit durmalıdır. Əgər bunlara riayət olunmazsa Peyğəmbərimizin aşağıdakı sözlərindən qurtulmuş olmayacağıq. O qədər oruç tutan vardır ki, orucundan ona qalan aclıqdan başqa bir şey deyil. Neçə neçə gecə namazı üçün ayaqda duran vardır ki, duruşundan ona yuxusuzluqdan başqa bir şey qalmır. Həcsi Nəsər rivayet etmişdir. Uca Allah bizləri orucun mahiyyətini ən gözəl şəkildə anlayaraq buna əməl edən bəndələrindən etsin.